Allahın salamı olsun sizlərə, dəyərli izləyicilərim. Sizi bugün Masazırdan salamlayıram. Düz prospektin üstündə 52 kvadrat 2 otaq. Ha, bu mənzili sizə cəmi cümlətanı 70 min manata. Bax, dəhlizi hissəmizə bax qardaşım, gör nə enlidir. Kəbra Kərbəla. Özü də istipoldur. İstipoldur. Gəl Kərbəla baba, giriş hissəmizdir. Bax, bura giriş hissəmizi göstər. Cəmi cümlətanı 70 min manat. Aformeniya xərcləri daxil. Başlayaq birinci hamam sanuzeldən. Təmirli, qazı, işığı, suyu, ehtiyat çəni, kombi sistemi hamısı mövcuddur. Özə bölgüləri elə olub ki, qardaşım, çox gözəl şəkildə. Hər otağa pəncərə düşüb qardaşım. Bax bura zalımızdır. Bax buradan pəncərəmizdir, pərdəmizdir, lüstrümüzdür, hamısı mövcuddur. Və burada belə bir mətbəx hissəmiz, mətbəx hissəmizdə istipoldur. Və burada da qardaşım belə bir yataq otağımız. Buradan da bax balkona çıxışımız, kombisi, qazlayan hər bir şeyi mövcuddur. Cəmi cümlətanı 70 min manat. Ver, aformeniya xərcləri də sahibi tərəfindən qarşılanır. Allah alanı da satan da xeyir versin inşallah. 114 əmlak olaraq hər birinin xidmətinə. Yeri çatdırdım Kərbəlayı. Masazır prospektin üstündə ikinci arada çatmamış sağda. Allahın amanında olun.